Azərbaycanda SMS icazə sistemi rayonlara gediş gəliş ilə bağlı qadağa tətbiq oluna bilər. O cümlədən müəyyən iş yerlərində bağlanmada nəzərdə tutula bilər. Yeni Sabah Nüqtaz xəbər verir ki, bu sözləri açıqlamasında millət vəkili Cavid Osmanov bildirib. O əlavə edib ki, son günlər Azərbaycanda koronavirusa yoluxma sayında artım müşahidə olunur. Oxşar vəziyyət Avropa ölkələrində də qeyd alınır və karantin rejimlərində sərtləşdirilməyə gedilir. Ölkəmizdə virusa yoluxanların sayı sağalanların sayından artıq 3 dəfə çoxdur. Bundan əlavə Britaniya ştammı da 3 nəfər daşkarlanıb. Belə olan halda mənfi dinamika inkişaf edərsə, yoluxanların sayı daha da artarsa, yenidən məhdudiyyətlərin tətbiq olunması gözlənilir. Mövcud durumda Azərbaycanda SMS icazə sistemi rayonlara gediş-gəliş ilə bağlı qadağa tətbiq oluna bilər. O cümlədən müəyyən iş yerlərində bağlanmada nəzərdə tutula bilər. Belə olan halda hər birimizin üzərinə ciddi məsuliyyət düşür. Vətəndaşlar pandemi ilə bağlı qoyulan qaydalara əməl etməlidirlər. Tibbi qoruyucu maskalardan və dezinfeksiya məhlullarından istifadə etmək lazımdır. Həmçinin təmaslardan maksimum uzaq durmaq lazımdır. Ehtiyac olmadığı təqdirdə küçəyə çıxmamaq məsləhət görülür. Eyni zamanda vətəndaşlar ölkəmizdə yanvar ayından etibarən başlayan vaksinasiya prosesində aktiv iştirak etməyə səsləyirəm. Peyvəndlərdən istifadə olan insanların virusa yoluxmalarının qarşısını alınmasında böyük rol oynayır. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən keçirilən əməliyyat taktiki təlimləri uğurla başa çatıb. Müdafiə Nazirindən publika nöqtəsə verilən məlumata görə dağlıq meşə və çətin relyefli ərazilərdə keçirilən təlimlərdə əsas diqqət vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla şəxsi heyətin və hərbi idarəetmə orqanlarının peşəkarlıq səviyyəsinin artırılması, döyüş texnikasının və digər hərbi vasitələrin tətbiqi, o cümlədən qoşunların terrorçu dəstələr və qanunsuz silahlı qruplaşmaları ilə mübarizə və antiterror əməliyyatlarının həyata keçirilməsi üzrə təlim döyüş tapşırıqlarının icra edilməsinə yönəldilib. Mürəkkəb şəraitdə keçirilən təlimlərdə müxtəlif qoşun növləri arasında qarşılıqlı fəaliyyətin təşkili üzrə tapşırıqlar uğurla yerinə yetirilib. Qoşunların idarə edilməsi, vərdişlərinin təkmilləşdirilməsi, döyüş mənəvi, psixoloji və maddi-texniki təminat məsələlərinə xüsusi diqqət yetirilib. Təlim rəhbərlərinin qiymətləndirilməsinə əsasən qoşunlar qarşıya qoyulan məqsədlərə tam nail olub. Şəxsi heyət döyüş əməliyyatlarının aparılması üzrə praktiki təcrübə əldə edib, həmçinin yüksək səhra vərdişləri nümayiş etdirib. Bakı Press İnformasiya Agentliyinin rəhbəri Şəfəq Ağacan azadlığa buraxılıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, Şəfəq Ağacan cəzasının çəkilməmiş hissəsindən şərti azadlığa buraxılması üçün Xətai rayon məhkəməsinə müraciət edib. Məhkəmə müraciəti təmin edib və o azadlığa buraxılıb. Qeyd edək ki, rəsmi məlumata əsasən Şəfəq Ağacan Bakının Nərimanov rayonu ərazisində narkotik maddə olan marixuana satarkən yaxalanıb. Hüquq mühafizə orqanlarının əməkdaşları Şəfəq Ağacanın üzərinə baxış keçirərkən ondan satmaq məqsədi ilə bükülmüş halda olan narkotik maddə aşkar edərək götürüblər. Ona qarşı Cinayət Məcəlləsinin 234.2-ci satış məqsədi ilə qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama, hazırlama, istehsal etmə, emal etmə, daşıma, göndərmə yaxud qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri satma maddəsi ilə ittiham irəli sürülmüşdü. Nərimanov rayon məhkəməsinin hökmü ilə Şəfəq Ağacan 3 il azadlıqdan məhrum edilmişdi. Ermənistanda tərəflər seçkinin vaxtı ilə bağlı razılığa gələ bilərlər. Ümid edirik ki, bu ölkədə seçki öncəsi vaxt konstruktiv atmosferdə keçəcək. Axar Nöqtaz xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova deyib. Zaxarovanın sözlərinə görə, Rusiya növbədən kənar seçkilərin keçirilməsini Ermənistanın daxili işi hesab edir. Bakı metrosunun 28 may və Gənclik stansiyaları arasında qatarda törədilən partlayışa görə ömürlük azadlıqdan məhrum edilən Aslanov Azər Məhərrəmoğlu əfv edilməsi ilə bağlı məlumat yayılıb. Redaktor Nöqtaz xəbər verir ki, Bakı metrosunda terror aktı törədən şəxs Aslanov Azər Məhərrəmoğlu deyil, Aslanov Azər Salmanoğludur. Qeyd edək ki, Aslanov Azər Salmanoğlu 1994-cü il iyulun 3-də Bakı metrosunun 28 may və Gənclik stansiyaları arasında qatarda törədilən partlayış nəticəsində 13 nəfər həlak olub, 42 nəfər yaralanıb. 1972-ci il təvəllüdlü Aslanov Azər ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublikası Məhkəməsinin 2001-ci il 16 iyul tarixli hökmü ilə ömürlük azadlıqdan məhrum edilib.
Rusiya Prezidenti Vladimir Putin Amerika Birleşmiş Ştatları Prezidenti canlı yayında müzakirə aparmağa çağırıb. Axar Nöqtə AS xəbər verir ki, bu barədə Vladimir Putin Rusiya 24 kanalının efirində deyib. Mən indi bu haqda fikirləşirdim. Ötən dəfə telefon danışığı Prezident Bidenin təşəbbüsü ilə aparılmışdı. Mən Prezident Bidenə müzakirəmizi davam etdirməyi təklif edirəm. Bu açıq canlı yayımda olmalıdır. Mənə elə gəlir ki, bu Rusiya və Amerika Birleşmiş Ştatları xalqları, o cümlədən bir çox ölkələr üçün maraqlı olar, Putin bildirib. Rusiya Prezidenti Bidenlə bazar günü və ya cümə günü danışmağa hazır olduğunu deyib. İşğaldan azad edilən ərazilərimizdə Azərbaycan dövlətinin əsas prioritetlərindən biri quruculuq və yenidən qurma işlərinə start vermək oldu. Qısa zamanda Prezident İlham Əliyevin işğaldan azad edilmiş ərazilərə Şuşaya tez-tez səfər etməsi özü-özlüyündə deyilənlərin sübutudur. Məsələ ilə bağlı Yeni Sabah Nöqtəz'a danışan xalq artisti Rasim Balayev, ölkə başçısının bu səfərlərinin daha çox siyasi məna kəsb etdiyini, dünyaya mesaj verdiyini deyib. Prezidentin tez-tez Şuşaya ümumiyyətlə işğaldan azad olunmuş yerlərə yollanması çox müsbət haldır. Mən özüm də getmək istəyirəm, amma qoymurlar, deyirlər ki, hələ minalar var. Tez-tez insanlar minaya düşür, xəbərlər yayılır və s. Prezidentimizin o yerlərə yollanması çox gözəldir. Bu səfərlər bütün dünyaya bir mesajdır. Hamıya bildirilir ki, baxın, Qarabağ Azərbaycanındır. Prezidentin Hadrut'a barək sancması, orada inşaat başlayanda özünü şəxsən özünün bir növrə tökməsi buna misaldır. Prezident bildirir ki, artıq cəhənnəmə getdi və biz həmin yerləri ən gözəl göşələrə çevirəcəyik. Aktyor bəzi məmurların Şuşaya hücum cəhdləri barədə danışaraq səfərin onlar üçün də bir mesaj olduğunu vurğulayıb. O, bəzi məmurların bu niyyətinin arxasında nələrin dayandığını, hər kəsin başa düşdüyünü qeyd edib. Prezident bir müddət əvvəl bizim məmurlara səsləndi, dedi ki, məmurlar öz yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Mən Şuşanı mədəniyyətin paytaxtı elan etmişəm. Məmurlar paytaxtı elan etməmişəm. Məmurlar elə bilməsin ki, gedib orada hərəsi bir yeri hasar alıb, villalar tikəcəklər. Prezidentin bu səfərləri bir növdə həmin məmurlara mesajdır ki, boş xəyallara düşməsinlər. Biz Qarabağı ona görə almamışıq ki, onlar gedib torpaqları alıb hasarlasınlar. Orada hər şey prezidentin tapşırığı ilə olacaq. Planlı şəkildə Qarabağ abadlaşdırılacaq. Şuşa gözəl məkana çevriləcək. Ermənistan müxalifətinin birləşdiyi Vətənin Xilası Hərəkatı növbədən kənar parlament seçkilərində iştirak etməyəcək. Publika.az yerli kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, bunu hərəkatın lideri Vazgen Manukyan deyib. Nikol Paşinyanın dövründə keçirilən seçkilər Ermənistan üçün fəlakət olacaq. Mən bu seçkidə iştirak etməyəcəyim, deyə müxalifətin başnazir postuna namizədi bəyan edib. Bundan əlavə Ermənistanın sabiq prezidenti Levon Terpetrosyan da rəhbərlik etdiyi Erməni Milli Konqres Sinin növbədən kənar seçkilərə qatılmayacağını elan edib. O, indiki reallıqda erkən seçkidən imtina etdiklərini vurğulayıb. Məşhur erməni ictimai siyasi fəal işxan verdiyən Azərbaycan Prezidenti İlham Əliyevə müraciət edib. Milli Nöqtaz bildirir ki, Facebook profilində yaydığı müraciətdə işxan verdiyən yazıb. Hörmətli cənab Prezident, nəzərinizə çatdırıram ki, Azərbaycan Respublikasının iki vətəndaşı Robert Koçayan və Ser Sarkisyan hazırda qanunsuz olaraq Ermənistan Respublikası ərazisindədir. Onlar təxribatçı fəaliyyətləri ilə Azərbaycanla Ermənistana ağır ziyan vurur, özləri üçün adi olan banditizm və terrorizm metodları vasitəsilə fəaliyyət göstərirlər. Adları çəkilən vətəndaşların Azərbaycana ekstradisiyası üçün bütün zəruri tədbirlərin görülməsini sizdən xahiş edirəm. Fevralın 26-sında Xocalı soyqırımının anım günündə işxan verdiyən Azərbaycan xalqına başsağlığı vermiş, günahkarların cəzalarını alacaqlarına ümid etdiyini vurğulamışdı.